qızdıqda və soyduqda xassəsinin dəyişməsi. Siz yayda elektrik xətlərindəki məftillərə baxsanız, onların salındığını, qışda isə əksini bir qədər dağıtıldığını görəcəksiniz. Bəlkü maye cisimlər istidən genişlənir, soyduqda isə sıxılır. Bu xassələr havaya da aiddirmi? Bunu təcrübə ilə sübut edək. Təcrübə 1. Kolba götürüb, ağzına şişə boru takılmış tıxac keçirin. Borunun ucunu stəkandakı suya salın. Kolbanı isti su ilə islanmış dəsmalla və ya əlinizlə qızdırın. Şəkil 34. Kolbanı əllə qızdırdıqda hava qabarcıqları suya keçir. Nə müşahidə etdiniz? Bunun səbəbini izah edin. Təcrübə 2. İndi təcrübəni əksinə edin. Həmin kolbanın üstünə soyuq suda isladılmış dəsmal və dəsmala bükülmüş buz parçası qoyun. İndi nə müşahidə etdiniz? Nə üçün su stəkandan kolbaya dolu? Şəkil 35. Qızdırılmış kolbaya soyuq su ilə isladılmış dəsmal saldıqda su kolbaya dolu. Nəticə? Hava qızdıqda həcmi genişlənir və soyduqda sıxılır.